Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyeva COVID-19 xəstəliyindən müalicəsi davam etdirilən əməkdar artist Bəhram Bağırzadə ilə telefonla danışıb. Əməkdar artisti tezliklə sağlamlıq arzulayan Mehriban Əliyeva ölkəmizdə COVID-19'la mübarizədə xəstələrin müalicəsində Azərbaycan həkimlərinin, tibb işçilərinin fədakar əməyini xüsusilə qeyd edib. Bəhram Bağırzadə onun müalicəsi üçün göstərilən dəstək və səylərə görə birinci vitse prezident Mehriban Əliyevaya təşəkkürünü bildirib. Tezliklə sağlayacağına inandığını deyən Bəhram Bağırzadə, hər zaman prezident İlham Əliyevin və birinci vitse prezident Mehriban Əliyevanın dəstəyini hiss etdiyini qeyd edib. Hatırladık ki, koronavirusa yoluxan və xüsusi rejimli xəstəxanaya yerləşdirilən Bəhram Bağırzadənin vəziyyəti bir müddət ağırlaşmışdı. Aparılan intensiv müalicə nəticəsində əməkdar artistin səhhətində artıq müsbət dinamika və stabilləşmə qeydə alınıb.